Ömer Kanat Efendi Kurultay o Malezya parlamentinin reisi Cevher Abdul Efendi'den bulan görüşte Uygurlar vakalıtan sunulan teklifler hakkında toplulup mundak dedi.

oxirida avstraliya amerika va yaponiya parlamentida o'tkazilgandak malaysiya parlamentini lager sharoitlarini taklif qilib guvolik berish yig'inliri o'tkazishini talab qildik amerika boshchiligidagi bir qism g'arb davlatlari bedeti kishilik huquq kengashining uyg'urlar haqidagi dokladida bayon qilingan vashiyliklarga qartda mustaqil tekshirish ilib berish bormaslik va uyg'urlar massasini mahsum muzokara qilish to'g'risida bedeti sungan taklifl o'tgan yili o'ninchi ayning oltinchi kuni bed bilet tashlash orqali qaror qilingan edi Мәскүр қарар БДТ кішілік құқық кеңішігі әза 47 дөләт ічіден Амеркі башылы ғарып демократ дөләттірі 17 авазға, Қытай ә оның тәрәптарлары 19 авазға ерішкен бұлып, 11 дөләт аваз беріштін ваз кешкен еді. Нәтижеде шық аваз пәріқ білен, ені 17-дегі қаршы 19 аваз білен Қытай тәрәп ұтып шыққан еді. Малайсия дөлті аваз беріштін ваз кешкен дөлетлер қатарды қалған еді. Ömər Qanat əfendi e özlərinin Malayziya parlamentinin rəisi Javhari Abdul Əfendigi e demokratiya ilə məşğul olotgan İslam dövləti bolgan Malayziyanın Birleşik Krallıklar təşkilatında irqi qırğınçılıq uçravaqan Uyğurlarını qorlayışını tələb qılganlıqını. Javhari Abdul Əfendinin e bu tələb kimi ijobi cavab verganlığını bildirdi. 25 fevral Qırğızstan Uyğurları İttifaq Cəmiyyəti Cümhuriyyətlik çöməşirəb uyushturdu. Məşrab səhavətçi və ittihaq cəmiyyətinə əsas sağğuçlardan biri mərhum İlşad Abbasov və ittihaq cəmiyyətinin səbih rəisiyə mərhum Nəğmət Bosaqovlara bəğışlandı. Məzkur məşrabı paytaxt Başqəşk şəhəri və Çöy vilayətinin Qaraclıq nayələrindən gələn Uyğur cəmaət vəkilləri, şındaqlı Qazqıstanın gələn ziyalılar və bir top sazəndlərindən olub 500-dən çox kişi qatnaşdı. Məlum ki, məşrab Uyğur xalqının mədəni qüruru və əxlaqi xəzinəsidir. Uyghurlar meşrepten paydınlanıp yaş evlatlarını dini, vatanperver ve milli ruhi cihattin terbiyeleydi. Şun tekitlep ötüş gerek ki, Kırgızistan Uygurları Cumhuriyetlik çoğu meşrepten kadimi meşrep kaydıları bu içi Yani meşrepte yigit bişi, kaz bigi, paşap bigi, köl bigi ve darbegler öz vezihiplerini inek ada kılıp Uyghur halkının enenevi kollektif tertip kaydılarını

1997-ci ilki 5-ci Ferol namayişi bastırılış bilan birge Mashrab təşkilatı üçün yaşlardan Abdülxəlil Mejid Qatarlıqlar ölüm cəzasına hökm qılınğan idi. Şu tarixi vəqeələr əsasında Qırğızstan Uyğurları İttifaq Cəmiyəti İcraiyə Komiteti və Aqsaqqallar Komiteti məsləhətlişib, Mashrab ötüzüşünün davamlılığını qərar qılğan idi. Ömür qıtay təşqişlər naziri Antony Blinken bu gün, yəni 28 fevral günü Ötrussiya ziyarətini başladı. Məlum buluşca Blinken 28 fevral günü Qazaxstan və Özbəkistan ziyarəti olub, arxadan Qazaxstan paytaxtı Astanada Ötrussiya etki 5 dövlətin təşqişlər nazirləri ilə tanış görüş idi. fransiya agentligining xabar qilishicha rossiyaning o'taraossiya jumriyatlariga ta'siri amirikaning bu davlatlar bilan bo'lgan hamkorliga chaqqo'ysimi lekin blinkin amirikaning bu davlatlar bilan tig'imi qoyoq aloqada bo'lishning ukraina urushi bilan torinib qolgan o'trirossiya davlatlariga ta'sirli berishni umid qilari ekan blinkinning ziyorati rossiyaning ukrainaga tajovuz qilishning bir yillik xotir kuni shundoqli tashqi ishlarga masul xitoy davlat ishlar komissari van moskvani ziyorat qilishning orqasida ilib berilishi diqqat qo'zg'idi fransiya agentligining bildirishicha amerikaning janubiy va O'rta Osiyo ishlariga mas'ul oliy diplomati donald lu amerika bu 5 davlatning rossiya yoki ularning boshqa cho'ng qo'shnis bo'lgan xitoy bilan o'zlarini kuchaytirgan munosina oxirlashtirmaydiganlik to'g'risida amaliyot ekanligini aytgan bolsa bo'lsimi lekin ziyoratdi blinkin Amerikaning ishonchli sheriki ekanligi o'zlarinin xitoy bilan rossiyaga o'xshamaydiganligini namoyon qildiganligini bildirgan donald lu mundaq degan bizning iqtisodiy jihatdan ta'minlaydigan narsalarimiz bo'lib qolmay qimmat o'lcham jaatdini o'tiri ladigan narsalar Ba. bu blinkinning tu'nhi qitim o'tr osiyo jumriyatlarida ziyoratda bo'lishi o'tgan qitim ikki ming yigirmanchi yili amerikaning sobiq tashqi ishlar ministri mайк pompeo o'tr osiya jumriyatlarida ziyoratda bo'lib bu davlatlarni xitayning sharq turkistongakishilik huquq tasanchi qarshi chiqishga undеgan edi <Sessizlik> 23 fevral günü Tacikistanın Qaşqar, Taşkorgan çegrazdigay rayonlarında qatdıq ya təvrəb, Şərq Türkistanın Nurgun şəhər nahiyələriə təsir qilishinın arxasında 27 fevral Aqsu vilayətinin 10 sunoisi su də təvrəgan. Xitay ya təvrəşini təşkirüş ölçəş mərkəzinin elan qılışçı 27 fevral günü ətdigən saat 7:58 minut ötəndə Aqsunun 10 sunoisi təvəsidə 5.1 bal ya təvrəgan. uyg'urlar ko'p oltiroqlashgan nailarning biri bo'lib xitoy taratqulrdi yatarayarli xaliqlarga qandoq ta'sir qilganligi kelib chiqqan ziyon va o'lim yetim yuz bergan barmiganlik to'g'risida hech qanday huchur berilmagan xitoy hukumati sharq turkiston yuz bergan siyosiy va ijtimoiy hodislarga qartta qattiq uchur kontrlni yurgizibqolmay odatdaki yuqum yoki tabiiy ofatlarga qarttami qattiq uchurrma'lum 23 fevral günü Tacikistan'ın Kaşkarlı Çigirdaş rayonlarında 6.8 balyaya tevrəb, Taşkorğan, Kaşkay şəhəri qatorluq çaylara qatlıq təsir qılğan bolsunma, lakin Xitay tərəfdə qullarda bunun gətirib çıxarğan təsirə aid heç qında xəbər verilmilməğan idi. Xitay ya təvrəşin təşkirüş ölçüş mərkəzinin bildirişçə 10 sentyabr təvəstiki 5.1 balyaya təvrəşin təvrəş mərkəzinin çonqurluğu 10 kilometr olub, təvrəş mərkəzi məzkur nayının Qırğızstan çəğrasığa yaxın kildikən.